Karantin dövründə insanların sutkalarla evə qapılması immunitet üçün zərərlidir. Günlərlə otaq havasında olan orqanizm, evdə hərəkətsiz qalmaqdan qan dövranı zəifləyən bədən küçəyə çıxdıqda soyuq və virus bakteriyalara qarşı daha həssaslaşır. Medisina az xəbər verir ki, bunu rusiyalı həkimlər bildirib. Fizioterapeutlər ürək və ağciyər xəstələrini, yaşlı insanların və uşaqların evdə qalmasının onların immun sistemində bir aylığı yox, uzun müddət negativ iz qoyacağını bildirib. Evdə yemək yiyib, çay içib, divanda oturmaqla günü keçən istər sağlam, istər xəstə insanın normal qan dövranından söhbət gedə bilməz. Durğunlaşmış qan dövranı tromb yaradır. Ağciyərə, ayaqlara, ürəyə, beynə normal qan işləmir. Qan isə orqanizmdə olan virus, bakteriya, mikrobları zərərsizləşdirmək üçün vacibdir. İnsanlara məsləhət görərdik ki, gecə də olsa gəzmək üçün icazə alıb 2 saatlik açıq havada iti addımlarla yürüyüş etsinlər. Evdə isə gimnastika videolarına baxaraq məşq etsinlər. Balkonda isə hər 2 saatdan bir 15 dəqiqə hava alıb göz gimnastikası etsinlər. Gün ərzində ağır yeməklər yeyib uzanmasınlar, TV-yə az baxsınlar. Dərindən nəfəs alıb vermə hərəkətləri etsinlər, masaj olunsunlar, balkonda kürəyinizi və belinizi günəşə verin. Gündə bir dəfə su altında çimin, bədəninizi ovxalayın, az lakin sağlam yiyin. Qocaları və uşaqları gündə bir dəfə 1 saat gəzdirin.